Amerika Birleşmiş Ştatları Dövlət Departamentinin Qafqazda danışıqlar üzrə baş müşaviri Andrew Schofer Azərbaycanda səfərdədir. Bu barədə Birleşmiş Ştatların Azərbaycandakı səfirliyinin rəsmi Twitter hesabında paylaşım edilib. Paylaşımda bildirilir. 24-29 aprel tarixlərində Bakıda səfərdə olan Amerika Birleşmiş Ştatları Dövlət Departamentinin Qafqazda danışıqlar üzrə baş müşaviri Andrew Schofer'i salamlayırıq. Birleşmiş Ştatlar Cənubi Qafqazın dinç, demokratik və firavan gələcəyini təşviq etmək üçün ikitərəfli və çoxtərəfli qaydada əməkdaşlıq etməyə sadiqdir deyə paylaşımda bildirilir.